Gecenin birinci sırada yaşıyoruz. Biz bir dakika bak kim kalışına sapıkla gezdi ki? Biz de kalışına sapıkla gezdi. Devletimizden, ona başımızdan yolumuzu sildi. Hamza'yı babu yolla mektebe gidirler, meşreye gidirler, batırlar salsın. Bizim küçüğümüzü düzelsin. Hacıqabılda Mikail Müşfiq və Məmmədəmir Rəsulzadə küçəsinin sakinləri etiraz ediblər. Onların etirazına səbəb yaşadıkları ərazidə yol, su və kanalizasiyanın olmamasıdır. Sakinlər deyir ki, Hacıqabıl rayonunun bir çox ərazilərində işlər aparılsa da, nədənsə onların küçələri diqqətdən kənarda qalıb. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyəti qurumlara səslənərək onların problemlərinin həll edilməsini xahiş edir. Təfərrüatlar video reportajda. Bizim Allah'a şükür neftimiz, qazımız, hər şeyimiz var. Biz dövlətimizdən nə tələb edirik? Nə istəyirik? Yol istəyirik. Uşaqlarımız körpə uşaqlar məktəbə gedir. Sapıqla aparırıq məktəbinə. Valideynlər bütün günü giriş-girişlər olub yollarda. Uşaq aparırıq məktəbə, palçıqlı sapıqı soyundururuq damaşını ilə. Ona indiki çətin bir vəziyyətdir. Vəziyyəti nəzərə almaq lazımdır. Biz dövlətimizdən, ona başımızdan yolumuzu istəyirik. Və bu cür küçədən kim yaşayır? Ki bizə deyək ki, yaşayırlar bizə dözməliyik. Biz xilə zamanının yoluna baxan yoxdur. Abrımızı, hayamızı, ismətimizi gözləmişik, utanmışıq, amma bizdən utanan yoxdur. Yol istəyir. Hamza'yı babu yolla məktəbə gedirlər, məşqə gedirlər, batırlar palçığa. Mənim evim yola yaxın olduğuna görə, əhqablarını çıxardıb yığırlar bizim həyətimizə. Ondan sonra təmiz əhqabı götürürlər, geyinirlər, oradan vana gedirlər. Yenə axşama qadib gəlirlər. Mən bir də görsə evdə olmuram. Evde olmayacağım, o uşağla təmiz, ayakkabıyla təzidən giyinirlər, çıxıb gedirlər evlərinə. Valideynləri gəlir, valideynləri gəlir, bunların ayakkabıları yığır aparır. Hacıqabılın bütün küçələri hamısı asfaltdır. Bıxılə məhəlləsi şikayətə getmədiyinə görə, abır hayəsini qoruduğuna görə, heç yerə şikayətə getmir. Buranı saymırlar. Buranın yolun dözümüz çəkmişik. Vaxtı ilə, işığında, qazında, suğunda, hamımızın, cimbizin vəsaitinə çəkmişik. Tələbimiz odur ki, yolumuz düzəlsin, asfalt düzəlsin. Sağ olsunlar, işığımız var, qazımız var, suğumuz var. İndi bizə yol lazımdır. Yol istəyir. Uşaqlarımız məktəbə gedir, bax, palçıqlı ayaqqabı. Gəlmişsən, xoş gəlmişsən. Bax, bizim bu küçəmizə, Məmmədəmir Rəsulzadə küçəsinə. Biz icra hakimimizdən, nə bilim mən, bələdiyyəmizdən xahiş edirik ki, bizim küçəmizi düzəlsin. Telliqdir, qamışlıqdır, qrəbildir. Nə gündədir, mən qrəbil, torpaq istəmirəm. Əgər düzəldirsə, necə İngiliz küçəsinin, o əndə istansiyaya yanından belə Hacıqabılın axırına can, Cəgirli məhəlləsin, nə tər düzəldir, basat bizimkin deyiləsin. İldə 5 milyon pul ayrılır, hara gedir o? Onu yemək istəmirik, içmək istəmirik, içimiz asfalt düzəlsin bizə. Əyəq əlim başa su qalmışıq küçələrdə. Gələk gələk, hara gözləyək, əyəqimiz, əlimiz əqqab aparırıq. Çıxırıq asfaltı, əqqabını dəyəkirik magazinlərə, qoşuda orada kim çabır onun önə, qoyub gedirik asfalta. Qaloşla, potu ilə çıxırıq asfalta. Olmaz axı, bu devirdə, 21-ci əsrdə belə şey olar, olmaz. Yol heç vaxt düzəlmir. Mən xahiş edirəm icra hakimiyyətindən bir şəhid qardaşı kimi, nə bilim bir valideyn kimi, bir nə bilim bir vətəndaş kimi, bir vətəndaş kimi bu küçə bir əncam çəksinlər. Dəfələrlə bələdiyyə sədrinə gedib şikayət eləmişik. Yəni bir ölçü götürürük ki, vəsaitimiz yoxdur. Vəsait olan kimi gələcək. Müəqqəti gələ bilərik, yəni traktor ağzında veriblər, tozdan torbada. Yəni nəvələrimiz, yadımız bu məktəbə gedəmir o küçədə. Gündə aparırıq qucağımıza asfaltacan, oradan da gedib qucağımıza götürüb gəlir. Biz xahiş edirik icra hakimiyyətindən, bələdiyyə sədrindən bu yollara nəzarət edəsin. Kanal 13 olaraq Hacıqabıl Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxladıq qurumdan bildirildi ki, sözü gedən küçələr növbəlik əsasında asfaltlanacaq və kanalizasiya xətlərinin çəkilməsi isə Azərsu tərəfindən həyata keçirilir və tərəfimizdən Azərsu Açıq Səhmdar Cəmiyyətinə müraciət də edilib. Hacıqabıl şəhərinin arasında olan Mikail Müşfiq və Məmmədəmir Rəsulzadə küçələrinin sakinlərinin kanala etdiyi şikayət əlaqədar aşağıdakıları bildirir. Hacıqabıl şəhərində daxili yolların uzunluğu 110 kilometrdən çoxdur. Hər il ayrılan vəsait hesabına da 6 kilometr yolun asfaltlanması mümkündür.
Mikail Müşfiq adında hal-hazırda şəhərdə küçə yoxdur. Yəni, əvvəllər belə bir küçə olub və həmin ərazidə indi 6 küçə var və küçələrin də ümumi uzunluğu 6 kilometrdən çoxdur. 2019-2020-ci illərdə həmin ərazidə 2,4 kilometr yol asfaltlanıb icra hakimiyyət tərəfindən. Məmməd Əmin Rəsulzadə küçəsində də uzunluğu 2,3 kilometrdir. Həmin yolun 1 kilometri asfaltlanıb, 1,3 kilometri isə hələlik qalır. Yəni, bu yolların asfaltlanması plana uyğun olaraq hər il mərhələ-mərhələ həyata keçirilir. Yəqin ki, üzümüzə gələn illərdə, yəni gələn il olursa, bu yolların tam asfaltlanması tərəfimizdən başa çatdırılacaqdır. Acıqabul şəhərinin kanalizasiya məsələsində bağlı bildiririk ki, kanalizasiya işlərinin həyata keçirilməsi Azərsu ASC tərəfindən yerinə yetirilir. 2013-cü ildə şəhərdə kanalizasiyalan ilə əlaqədar işlərin 20% görülür və o vaxtdan da həmin işlər dayandırılır. Bu barədə dəfələrlə yuxarı dövlət orqanlarından tərəfimizdən müraciət olunub və vəsait ayrıldıqdan sonra işlərin həyata keçiriləcəyi bildirilmişdir.